Siyasi şərhçi Kemal Əliyevlə həm söhbət idi. Ermənistanın hakim partiyasının üzvündən açıqlama var idi. Bu da görüşlə bağlı ilkin şart olmadan görüşə gələcəyinə dair bir mesaj idi. Kemal Bey, deyək ki, Ermənistan tərəfi burada ikili, yəni əvvəlki addımına getmədi. Sizin qeyd etdiyiniz kimi, proqnoz etdiyiniz kimi Ararat Mirzayan Moskvaya gedəsi oldu və görüş keçirildi. Amma bu görüşdə qeyd etdiyimiz kimi Laçın yolunda keçirilən aksiya fonunda baş tutur. Eyni zamanda hələ də buna dair, yəni monitoring missiyasının fəaliyyətinə dair də biz müsbət bir işarə görməmişik. Belə oldu təqdirdə masada oturduqdan sonra mövcud vəziyyətə dair bir irəliləyiş görə biləcəyikmi yoxsa necə? Yoxsa gərgin keçəcəkmi yenə bu görüş? Ya ehtimal edirəm təbii ki gərgin keçəcək. Çünki bu zamana qədər keçirilən görüşlərin də belə xoş əhval ruhiyyətə olduğunu güman etmirəm. Çünki Ermənistan tərəfi sanki o hərbi məğlubiyyətdən sonra son vaxtlar, xüsusilə son bir il, bir il yarım müddətində özünü o sanki qalib gəlmiş ədasında nümayiş etdirir. Sanki məğlub olan ölkə deyil. Əlbəttə ki hazırlıqlı gedəcək Mirzayan ora. Ən böyük də, ən birinci tələbi də Laçın yolundakı o etiraz aksiyanın dayandırılması olur. Çünki də reallıq budur ki, bunlar həm beynəlxalq aləmdə də, həm də Avropa Parlamentində məlum açıqlaması var. Ki, güya ora blokada da alınıb, amma əslində orada heç bir blokada yoxdur. Yəni, orada humanitar yüklər, vətəndaşlar gəlib gedirlər. Amma əlbəttə ki, birinci məqsədi nəyin bahasını olursa olsun, orada o etiraz aksiyasının dayandırılması olacaq. Çünki bilirsiniz, Avropa İttifaqının, o Fransa jandarmalarının gəlməsi haqqında məlumatlar var. Onlar daha çox sayılı olacaqlar. Müxtəlif rəqəmlər təbii ki, səslənir. Rusiya da bundan narazıdır. Rusiya da orada artıq Avropa İttifaqının Ermənistan vasitəsilə Cənubi Qafqaza daxil olduğunu qəbul etmir, həzm etmir. Yəni bu görüşdə Lavrov açıq aydın Mirzayandan bunun da bir hesabat tələb edəcək. Çünki əgər madam ki siz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzvüsünüz, həm o təlimlərdən o qardaşlıq adı altında təlim keçiriləcək, ondan imtina etdiniz, əvəzində bura hansısa ölkənin Avropa İttifaqının mülki missiyası adı altında hərbi birləşmələrini və s. və onları gətirirsiniz. Bunun bir hesabatı. Çünki burada təkcə Mirzayanın hesabatı olmayacaq. Burada qarşılıqlı, daha çox Rusiya və Ermənistan arasında bir belə deyək, hətta bir hesablaşma olacaq. Çünki hər iki tərəfin bir-birinə deməyə, bir-birinə qarşı iradları var. Bir-birindən tələbləri var. Azərbaycana gəldiyidə isə Azərbaycanın mövqeyi artıq məlumdur. Dekabr ayına məlumdur. Orada həm yataqların istismarı, təbii resursların istismarı, qanun istismarı dayandırılmalıdır, nəzarət imkanları artırılmalıdır və bunlar. Yəni, bu üç tərəfli görüşdə mənim nöqtəyi nəzərimizə ən üstün durumda Azərbaycan tərəfi. Çünki bu plan, bu üçlü mexanizmdə əsas sadəcə Ermənistanla bizim aramızda deyil, əsas hesablaşma eyni zamanda Rusiyanın Ermənistan arasında. Yəni, bura çünki Rusiya tərəfi də narazıdır, Ermənistan tərəfi də Rusiyadan narazıdır. Bu baxımdan ola bilsin ki, hətta Lavrovla Mirzayanın ayrıca bir görüşü də keçirsin. Bu üç tərəfli görüş marjından əlavə, bunların da bir görüşü keçirilə bilər. Amma hansısa bir nəticəyə gəldikcə, mən o qədər də optimist deyiləm. Çünki yenə də dedim, Ermənistan bir müddətdir ki, Ukraynada, Rusiyadakı müharibənin necə nəticələ bitməsini və eyni zamanda ki, Türkiyədəki seçkiləri, İran ətrafında baş verən prosesləri diqqətlə izləyirlər. Yəni, burada bu nöqtə nəzərdən onlar maksimum prosesi uzatmaq, o manevrlərini daha da keçidləndirmək və davam etdirmək strategiyasını davam etdirdilər. Yəni, bu görüş keçirilə bilər, yəni burada problem yoxdur, növbəti görüşlərdə keçirilərlər. Amma hər hansısa bir nəticənin mən əldə edəcəyini fərz etmirəm, zənn etmirəm.